Əziz və hörmətli dəyərli izləyicilərim, bugün Respublika üzrə keçirilən Zəfər tədbirindəyəm. Burada müsiflər olaraq əl işləri, yaradıcılıq və rəsim işlərinə baxışdayam. Deməli, bu Gənclər Mərkəzinə təqdim olunan əl işləridir. Bunlardan seçim edib Zəfər müsabiqəsində iştirak edən iştirak üçün qeyd olunacaq. Çox gözəl bir-birinə maraqlı işlər var. Hamısı bəyənilsin, dəyərlidir. Bu, mismar üzərində toxumadır. Belə bir Bakı şəhərini gözəl təsvir ediblər. Üç güllə alıbdır. Sonra belə, yəni bunlar hamısı maraqlıdır. Bu, muncuqlardan hazırlanmış şeylərdir. Bu, göy çayımızı burada təsvir ediblər. Göy çayımızın, demək, göy çayını, xəritəsini, narını, gözəlliyini, çay kənarını təsvir edir. Burada Füzuli Vaqif məqbərəsidir Şuşa şəhərində. Xəritəmiz bu da çox gözəldir. Biraz günəşə qoyuruz. Bunu çəkib, bu gözəlliyi günəşdə yox, burada saxlamaq lazımdır ki, bunu görmək. Çox gözəldir. Müsahibə Səma İlham qızı. Çox gözəl. Bu da bilən, burlar.